Bakı-Sumqayıt yolunda 99ZZ044 dövlət nömrə nişanlı avtomobildə COVID qayda pozuntularına yol verən sürücünün görüntüləri kameraya düşüb. Avtosferaz xəbər verir ki, hadisə bugün səhər saat 9:35 radələrində qeydə alınıb. Masazırdakı körpünün üzərindən başlayaraq avtovaksal kompleksinin qarşısına dək müxtəlif qayda pozuntularına yol verən sürücü digərləri üçün təhlükə yaradı. Avtomobilin üzərində sarışan işıqlar və FIFA siqnalda olub. Nəqliyyat vasitələrinin qabaq nömrəsi isə yerində olmayıb. Sürücü bir neçə dəfə siqnaldan və sarışan işıqlardan istifadə edərək təhlükəli manevrlər edib. Hətta ekologiya postunun qarşısında sərt manevr edərək toxunulmazlıq və harımlıq nümayiş etdirib.